Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Son günlər Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində gedən hərbi əməliyyatlar zamanı yaranmış vəziyyətlə əlaqədar Azərbaycanın minlərlə vətənpərvər oğul və qızları, xaricdə yaşayan soydaşlarımız, ehtiyatlı olan hərbi qulluqçular, müharibəliləri və veteranları Müdafiə Nazirliyinə müraciət ünvanlayaraq, orduya dəstək məqsədi ilə hərbi xidmətə çağırılmaqla döyüşlərə qatılmalarını xahiş edirlər. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda yılın 13-dən 17-sinə dək Müdafiə Nazirliyinə bu mövzuda 7000-ə yaxın müraciətin daxil olduğu bildirilib. Müdafiə Nazirliyi bütün xalqa, o cümlədən müraciət edən hər bir vətəndaşa həmrəlik göstərərək orduya dəstək olduqlarına görə alqışlayıb və onlara minnətdarlıq edib. Ermənistan xəyal qurmasın, qurduğu xəyalın altında izlər, ona bu xəyalı qurduranlar da uzaqdan izləyər. Bu sözləri Türkiyənin vitse-prezidenti Fuad Oktay Ermənistan tərəfindən Azərbaycana edilən hücumu qınadığı açıqlamasında deyib. Fuad Oktay bu gərginliyin Ermənistana baha başa gələcəyini vurğulayıb. Qeyd edək ki, vitse-prezident bundan əvvəl də Azərbaycana Ermənistan tərəfindən edilən hücumu qəbul olunmaz adlandıraraq kəskin şəkildə qınamışdı. Azərbaycan Fövqəladə Hallar Naziri Kəmaləddin Eydarovun iki oğlu Azərbaycan ordusunda könüllü hərbi xidmət üçün qeydiyyatdan keçiblər. Bununla bağlı Kəmaləddin Eydarovun böyük oğlu Talih Eydarov sosial şəbəkədə paylaşım edib. Belə ki, paylaşımda nazirin kiçik oğlu Nicat Heydarov da yer alıb. Biz ona görə gəldi yazıldıq ki, yəni heç kim düşünməsin ki, döyüşmək istəməyənlər yoxdur. Əksinə, hər kəs döyüşmək istəyir. Yəni, əlbəttə biz istəyərdik ki, bu müharibətsiz olsun, sülh yolu ilə olsun, ancaq sonsuz gözləmək bu seçim deyil. Yəni biz, mənim 35 yaşım var bugün, mən ömür boyu gözləyəsi deyiləm ki, yəni bu havasa bunun bir sonu olmalıdır. Ona görə gəlmişik bura yazılmağa və hər an döyüşməyə hazır. Yəni bu qədər. Qardaşım dediyi kimi, vətən sağ olsun, hər an lazımı vaxtı canımızı verməyə hazırıq. Şəhidlərin qanı yerdə qalmasın ən əsas. İnşallah tezliklə Qarabağı qaytararıq. Dövlətimiz hər an əmr verdiyi anda biz cəbhəyə getməyə, vuruşmağa hazırıq. Azərbaycan-Ermənistan sərhədindəki insidentdən sonra rəsmi Bakının açıqlamaları ictimai rəyi müharibəyə hazırlayıb. Bu barədə Ermənistan Moskvadakı səfiri Vardan Toqanyan müsahibəsi zamanı deyib. Toqanyan müsahibəsində bu fikirləri səsləndirib. Stat. Xüsusilə Prezident İlham Əliyevin ilun 6-sında son açıqlaması əslində Bakının Dağlıq Qarabağla bağlı danışıqlar prosesindən çıxarılması demək idi. Statın sonu. Qeyd edək ki, ötən bazar ertəsi Azərbaycan Prezidenti Qarabağ münaqişəsinin 53-ün danışıqlar prosesinin əslində aparılmadığını və Xarici İşlər Nazirlərinin video konferanslarının əhəmiyyətsiz olduğunu bildirib. Gürcüstanın Xarici İşlər Naziri David Zarkalyan Ermənistan-Azərbaycan sərhədindəki gərginlikdən danışdı. Belə ki, David Zarkalyan Ermənistan-Azərbaycan sərhədində baş verənləri aktiv şəkildə müşahidə etdiklərini bildirdi. O münaqişə tərəflərinin ilun 12-sindən əvvəlki vəziyyətə geri qayıtmalarının zəruri olduğunu qeyd etdi. Stat, mənim ərki nazirlə də telefon danışığım olub və vəziyyətlə bağlı öz səmimi mövqeyimizi, narahatlığımızı ifadə etmişəm. Onlar bizim mövqeyimizi bilirlər. Biz vəziyyətin daha da eskalasiyasında maraqlı deyilik. Əksinə, tərəflərin gərginliyin yarandığı tarixdən əvvəlki vəziyyətə qayıtması çox vacibdir. Statın sonu. Sonda isə David Zarkalyanı münaqişənin ilk dəfə olaraq Dağlıq Qarabağ bölgəsindən kənarda birbaşa Ermənistan-Azərbaycan sərhədində baş tutduğunu da vurguladı. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov tərəfindən söylənilən Azərbaycanda sərt karantin rejiminin daha 2 həftə uzadılmasının nəzərdə tutulması xəbəri sosial şəbəkə istifadəçiləri tərəfindən böyük qınaq obyektinə çevrildi.
Belə ki, sosial şəbəkə istifadəçiləri karantinə son, döyüşü saxlama, karantini saxla hashtagləri ilə paylaşımlar ediblər. Paylaşımlarda isə karantin rejiminin uzadılmasına hazır olmadıqlarını, evdə oturmağa nə maddi, nə də mənəvi güclərinin qalmadıqlarını, 4-5 ayda heç bir irəliləyiş göstərməyən bu qərarların təkrar tətbiq edilməsinə etiraz etdiklərini bildiriblər. İnsanların aclıq və səfalətdən əziyyət çəkdiyini, başqa xəstəliyi olanların müalicə ala bilmədiyi üçün öldüyünü, artıq dolana bilmirəm deyib intihara təşəbbüs edənlərin olduğunu deyən bu istifadəçilər, müvafiq orqanlar tərəfindən orta və aşağı təbəqənin səsinin eşidilməsini istəyiblər. Məsələ ilə bağlı iqtisadçı ekspert Natiq Cəfərli də öz fikirlərini bölüşüb. Belə ki, ekspert dünyanın heç bir ölkəsində 5 aylıq karantin rejiminin olmadığını bildirib. Operativ qərargah tərəfindən xaricdən gətirilən mütəxəssislərin də Azərbaycanın iqtisadiyyatının sonraki dövrlərdə necə olacağının veclərinə olmadığını, onların əsas vəzifələrinin yoluxmanın sayını azaldıb, qanararlarını da alıb getmələri olduğunu söyləyib. Nəzərə alsaq ki, hal-hazırda ölkəmizdə döyüşlər gedir, şəhidlərimiz olur. İstər şəhidlərin dəfin mərasimində, istər cəbhəyə dəstək yürüşlərində minlərlə insan bir yerə toplaşır və bunun qarşısını almaq isə çox çətin görünür. Vətən millət sevgisinin xəstəlik qorxusundan daha üstün olduğunun şahidi oluruq bu günlərdə. Və bu səbəbdən operativ qərar ya növbəti qərarlar qəbul etdikdə vacibdir ki, bu kimi faktorları nəzərə alsın. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.